Sosyal şəbəkələrdə hər gün yüzlərlə videolar paylaşılır. Videoların bəziləri əyləncə xarakteri daşısa da, ancaq aralarında elələri də var ki, izləyənləri dəhşətə gətirir. Bugünkü videomuz sosyal şəbəkələrdə paylaşılan, açıqlaması olmayan bəzi görüntülər haqqında olacaq. ABŞ-da qeydə alınan bu görüntülərdə gecə vaxtı bir qadının görünməyən qüvvənin hücumuna məruz qaldığı əks olunub. Son zamanlarda sosial şəbəkələrdə insanların anidən yoxa çıxma görüntüləri viral olmaya başlayıb. Bu da onlardan bəziləridir. Bu görüntülər Randy Stone adlı bir TikTok istifadəçisi tərəfindən paylaşılıb. Randy iddia edir ki, gecələr görünməyən varlıq tərəfindən narahat edilir. Son zamanlar sosial şəbəkələrdə tez-tez uşaqların gözə görünməz varlıqlarla oynadığı görüntülərlə qarşılaşırıq. Bu da həmin görüntülərdən bəziləridir. Bir ailə otaqda televizor izlədikləri zaman qəribə hadisə baş verir. Bu anlar evdə olan təhlükəsizlik kamerası ilə lentə alınıb. Don't be scared. It's okay. It's okay. Oh my
Bərbərxanada qeydə alınan bu görüntülərdə anidən divardakı əşyaların yerə düşdüyü əks olunub. Bir TikTok istifadəçisi gecə yatağın altından qəribə səsin gəldiyini, yatağın altına baxdıqda isə bu mənzərə ilə qarşılaşdığını iddia edir. Son zamanlar sosial şəbəkələrdə dünyanın bir çox yerində göy üzündə qeydə alınan qəribə görüntülərlə qarşılaşırıq. Bu da həmin görüntülərdən bəziləridir. Alien invasion, y'all. It's a fucking alien invasion, man. It was fun. It was nice knowing y'all. Swear to God, that's a fucking person. Flash the light! If you're a person, flash the light! Okay, maybe it's not. Oh! Swear to God, that's a fucking person. Bir ana uşağın xoş anlarını qeydə alarkən otaqdakı stul öz-özünə yenilənməyə başlayır. Bu anlar kameraya görüntülənib. Liam, come here. Liam, right now. Bir neçə ay öncə ABŞ-ın Wisconsin ştatında bir qrup gənc maşınla yol gedərkən qəribə, qırmızı kürə şəklində bir cisimlə qarşılaşıblar. Sosial şəbəkələrdə geniş yayılan bu görüntülər izləyənləri çaşbaş salıb. Bəzi insanlar bunun günəş olduğunu, bəziləri də bunun dünyamıza aid olmayan bir cisim olduğunu iddia edirlər. Argentinada yaşayan bir ailə gecə uşaqlarının ağlama səsinə oyanırdılar. Valideynlər bunun səbəbini bilmək üçün otağa kamera yerləşdirirlər. Kameranın qeydə aldığı görüntüləri izləyən valideynlər dəhşətə gəlirlər. Çünki görüntülərdə uşağın gözə görünməz qüvvə tərəfindən narahat edildiyi görünür. Bəs siz bu görüntülər haqqında nə fikirləşirsiniz? Fikirlərinizi şərh bölməsində bildirə bilərsiniz. Bununla da bugünkü videomuzun da sonuna gəldik. Gələn videolarda görüşənə dək.